Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Mən Emil və qardaşım Kamran bu günləri Quba rayonuna gəlmişik. Qubanın gözəllikləri ilə, Qubanın təbiəti ilə yaxından tanış olmağa gəlmişik. İnşallah Kamran oranın gözəl yerlərini, gözəl dağlarını, meşələrini gəzib ətraflı təşkil edəcəyik. Mən buraya gəlməyi planlaşdırırdım. İnşallah sizinlə yaxşı kadrları çəkib paylaşacağıq. İnşallah bu gəzintimiz bizə uğurlu düşərli olar inşallah. Xoş təəssüratla ayrılarıq inşallah buradan. Biz Qubadayıq. Quba rayonu Böyük Qafqaz dağlarının şimal-şərqində yerləşir. Rayon ərazisində 16 tibb müəssisəsi, 194 mədəniyyət ocağı fəaliyyət göstərir. Yaşı ilk orta əsrlərə gedib çıxan Qubanın tarixi haqqında qədim Alban və Ərəb mənbələrində, Avropanın müxtəlif coğrafiyaşünaslarının əsərlərində bu və ya digər şəkildə bəhs olunmuşdur. Belə ki, Məhəmməd Peyğəmbərin Mədinə şəhəri ətrafında tikdiyi ilk məscidin adı Quba adlanır. Çiçekler açmasa gelersen yaz geler. Çiçekler açmasa gelersen yaz gelir. Üfüqlər tutulsa gülersen göy güler. Qəzəblə qışqırsan ulduzlar tökülər. Bir xumar baxışlar səadət bağışlar. Yenə gəldin sən, baxıb güldün sən. Bahar gəldi, güller açdı, güller açdı. Nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sana. Yenə gəldin sən, baxıb güldün sən. Bahar gəldi, güller açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sana. Çiçekler açmasa gelersen yaz gelir. Çiçekler açmasa gelersen yaz gelir. Выйди в поле, любовь моя, видишь, как поле цветет. Роза с утренним ветром из чаши свидания пьет. Соловей говорит, что нарцисс опьянел от любви. Он, как видно, не знает, что красный тюльпан его ждет. Üzüme baksan yüreğim tanır. Bu alem başıma dolanır dolanır. Bir xumar baxışlar saadet bağışlar. Yenə gəldin sən, baxıb güldün sən. Bahar gəldi, güller açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sana. Yenə gəldin sən, baxıb güldün sən. Bahar gəldi, güller açdı, çaylar daşdı, nəğmə qoşdu, çaylar daşdı, nəğmə qoşdu sana.
çiçekler açmakta. Gelersen yaz gelir. Çiçekler açmakta. Gelersen yaz gelir. Biz artıq Qəçrəş kəndinə daxil oluruq. Biz Qəçrəşdə belə bir gözəl mənzərə ilə, belə bir gözəl təbiətlə qarşılaşdıq. Bu həqiqətən də çox gözəl mənzərədir. Ağacların hündürlüyünü görürsünüz. Mən İsmayılıda Buynuz kəndində olmuşdum. Orada da belə ağaclar, belə hündür ağaclara rastlaşmışdım. Çox sevirəm. Bu gözəlliyi həqiqətən də heç nəyə dəyişmək olmaz. Heç bir gözəlliyi ilə bunu bir tərəziyə qoymaram. Çox gözəldir. Səsi eşidirsiniz yəqin ki. Təbiətin səsi, təbiətin ab-havası budur. Gözəllik budur. Bu gözəlliklər insanlara məxsusdur. Allah Teala bu gözəlliyi bizim üçün yaradıb ki, biz gələk, görək, zövq alaq. İnsanın zövqü üçün, insanın zövq alması üçün yaranıb bu gözəllik. Allaha şükürlər olsun. Çox gözəl. Çox qəşəng, möhtəşəm mənzərədir. Hər kəsə tövsiyə edirəm, gəlsin, görsün buraları, mənzərədən zövq alsın. Bir də qeyd etmişəm ki, mən Rusiyada Yasnaya Polyana deyilən bir ərazi yer var. Ora dahi Rus yazıcısı Lev Nikolaevich Tolstoyun böyüyüb boya başa satdığı yerdir. Yasnaya Polyana. Orada da belə ağaclar var Şaman. Görmüsən də? İnşallah qismət olar bir gün orada gedərik. Amma bura bizim öz doğma vətənimiz, öz elimiz, öz obamızdır. Azərbaycanın hər bir bölgəsi bizimdir. Ayrı-seçkilik olmaz. Həm də hər bir gözəllik bizlər üçündür, insanlar üçündür ki, gəlib görsün, zövq alsın, bu zövqü yaşasın. Qəçrəşdə belə bir gözəl atla qarşılaşdıq. Emil, bal almışsan? Hə Kamran, Qəçrəşdə burada əldə bal satırdılar. Dedim, ağsaqqal dedim, əmi sən Allah bu təmiz baldır. Dedi, vallah balamın canı təmizdir. Mən də ona görə aldım. Təmiz bal olduğunu dedilər. Qəşəng. Yol üstü inşallah hansı ərazilərə keçsək, Kamran ilə çəkiliş edə-edə yolumuza davam edəcək. İndi planda, fikrimdə planda var ki, buradan gedək Aforza şəlaləsinə inşallah.
Əziz dostlar, biz Təngə altına gəldik. Belə bir gözəl mənzərə var burada, dağ mənzərəsi var. Biz Afurca şəlaləsinə gedirdik. Maşınla sadəcə olaraq bu yolu çıxmaq istəmədik. Çox çətindir bu yolu çıxmaq. Hə, əziz izləyicilər, indi biz hal-hazırda Afurca şəlaləsinə qalxırıq, üzü yuxarı. İnşallah piyada qalxırıq. Maşını bayaq qeydərdik ki, aşağıda saxlamışıq. Buradan ora kəmən təxmini neçə kilometr olar? Belə navigatorla 3 kilometr yarım göstərir. İnşallah gedəcək. Həm də bir əyləncə olsun da, buraları piyada gəzməyin də marağı başqadır. İnşallah ki, buradan ora piyada inşallah qalxacaq. Biz hal-hazırda deməli 2 kilometr təqribən qalxmışıq yolu. Çox çətindir, nahamar yolda, üzü yuxarı, piyada qalxmışıq. Davam edəcəyik. Amma yolla gələ-gələ inanın ki, bu Afurcada elə yolun sağında, solunda alçalar, alma ağacları, Qoz ağacları çoxdur. həmən o Qubanın ağalması deyirlər, o mahnı ki var, elə Quba həqiqətən də almalıymış hər tərəf. Necədir bu gəzinti, nə təəssürat yaradır səndə? Yaxşıdır, əla. Əladır, amma 33 dərəcə isti var. Biraz yorğunluq var, piyada qalxmaq çətindir. Burada çox çətindir. Hə, biz gördük ki, maşınla bura çıxmaq mümkün deyil. Çox dikdir, çox. Hələ bura yaxşıdır. Hə, 1500 metr. 1500 metr yolumuz var. Təqribən. İnşallah sağlıq olsun. Birinci dəfədir biz maşınsız çıxırıq. Amma burada Kaman bir yaxşı bulaq su istəyir. Həqiqətən də Bomboz deyil. buz kimi. Hə, göstər onu, göstər. Sərin baxın, parlanıb. Süzmüşəm. Suyu süzdük belə. Bu da parıdır. Əsas çəkiliş, əsas gözəllik oradadır. Hə, inşallah.
Emil artıq çatmaq üzrəyik. Hə, inşallah satırıq az qalır. Çox Dağlara uzaq. bax, gözəlliyə bax. Şərə göstər. Afurza dağları da bax bu. Qubanın dağları. Hə Kamran, həmən o əzəmətli, gözəl Afurza şəlaləsi budur. Hə, biz Afurza şəlaləsinə çatdıq. Bu gözəllik harada var? Deyilənə görə Azərbaycanda ən hündürdə yerləşən şəlalədir. Baxın, insanlar ora toplaşıblar. Vallahi açıq etiraf edeyim ki, bura çox təhlükəlidir. Bu yolla baxın, bax bura ilə getmək çox təhlükəlidir. Vallahi. Əksər adamlar gəlir, yarı yolda qalır, yüksəklikdən baxır, oranı çək. Orada dayanıb, oradan baxırlar. Çox adam aşağı düşmür. Gəlmək çox zəhmət tələb edir, amma həqiqətən də zəhmətinə dəyər. Hə, Kamal, Afurza şəlaləsi ilə bağlı təəssüratların necədir? Çox əla. Hər kəs gəlsin bu mənzərəni seyr etsin. Çox gözəl. Lakin gəlməyə biraz çətindir, yolları çox narahatdır. Gələrkən ehtiyatlı olun. Amma əziyyətlər dəyər. Düz əziyyətdir gəlməyə, amma əziyyətlər dəyər. Mütləq şəkildə gəlin, bu mənzərəni seyr edin. Gözəl. Çəkilən zəhmət hədərə getməz inşallah, gəlin. Şəlaləsindən geri qayıdırıq.
Bəzi yorğunçuluğun özündə də belə bir gözəllik olur, qəribə bir hal olur. Belə bir yaxşı yer tapdıq, gözəl. Çayın ətrafında əyləşmişik, özümüz üçün müəyyən tədarük görmüşük, manqal filan. Yaxşı bir masa seçdik özümüz üçün. İnşallah istirahətimizi burada eləmək fikrindəyik inşallah. Ocağa qaladıq. Gözəl belə çay axır kənarından mənzərə. Buranın sahibi də bizi çox gözəl qarşıladı. Ona da ayrıca təşəkkür edirik. Çox gözəl yerdir bura. Uzak yerlerde adım varır bağıma, dastanlara sığmayan şöhretim var şanıma. Uzak yerlerde adım varır bağıma, dastanlara sığmayan şöhretim var şanıma. Qəhrəmanlar içində neçə qəhrəmanım var. Qəhrəmanlar içində neçə qəhrəmanım var. Tavaşirəm Babəkəm, Nəbiyəm Koroğluyam. Azərbaycan oluyam, Azərbaycan oluyam. Tavaşirəm Babəkəm, Nəbiyəm Koroğluyam. Azərbaycan oluyam, Azərbaycan oluyam, Azərbaycan oluyam, Azərbaycan oluyam. Ürəyimdə yal qədər sevgi varımdır vətənə danayay. Ürəyimdə yal qədər sevgi varımdır vətənə. Necə ki bülbül şeydar olur aşık çəmənə. İndi Fərhadı gərəkdi, indi Fərhadı gərəkdi. Mən varaydım bugünə. Çünkü mən çəkməm aşıqəm, hər xasram şirin suxanə. Gəzilər xadə və payan saydı aləmdə, cömrülər yarə. Ömrülər qılmaz idi Yusuf-i Gül pirhəlay. Qar olur lalə kimi eşqdə aşıq qəlbi. Hər baxan ləhsədə bir dilbər qönçə dəhənə. Nola vahid azadıq sakit olan məclisimiz. Şur dəstgahını biz xahiş edək tarizənə.
zaxır qıyğatı, ay qız ay qız ay qız amandır. Qara zaxır qıyğatı, ay qız ay qız ay qız amandır. Budur gəlib lütfatı qadanalım, budur gəlib lütfatı qadanalım. Biri mənim öz gülüm, ay qız ay qız ay qız amandır. Biri mənim öz gülüm, ay qız ay qız ay qız amandır. Biri başımın tacı qadan alım, biri başımın tacı dərdin alım. Biri başımın tacı qadan alım, biri başımın tacı dərdin alım. Yolda belə bir gözəlliklə qarşılaşdıq. Biz Xınalıq yolundayıq hal-hazırda. Baxın, dağların görkəminə baxın, çox gözəl. Düzdür, artıq gecə saatlarıdır. Biz Qubanı bütünlükdə gəzmək üçün bizə vaxt kifayət etmədi. Bir gün ərzində buranı gəlib gəzmək qeyri-mümkündür. Amma çox gözəldir. Çox. Gələ bildiyimiz qədərilə, gəzə bildiyimiz qədərilə gəzirik. Burada belə bir şəlalə var, dağın arasıyla gəlir. Dağların arasıyla belə gözəl şəlalə axır. Buranı da lenta olmaya bilməzdik. Çox qeyri-adi, çox gözəldir.
yuxarıdan gəlir. Buradan gəlir. Buradan axıb gedir və buradan gələn çayla, yuxarı hissədən gələn çayla qovuşur. Hər yer qaranlıqdır, gördüyünüz kimi. Əziz dostlar, əziz yoldaşlar, biz artıq Quba Xınalıq yolundan geri dönüş edirik. Bizim məqsədimiz Xınalığa getmək deyildi, əsla elə deyildi. Sadəcə burada dağların əzəmətli görkəmi olduğundan müəyyən qədər məlumatımız var idi. İstədik ki, bacardığımız qədər, çəkə bildiyimiz qədər çəkək, geri dönüş edək. Saat artıq 21:13-dür. Biz geri dönürük. Gələn dəfə gəlib, inşallah qismət olar bizə. Gələn dəfə gəlib buranı daha ətraflı, daha geniş sürətdə çəkib sizlərlə paylaşarıq. Özümüzlə gəzib bu zövqü dadarıq inşallah. Bu günləri bura qədər gələ bildik. Görə bildiyimiz də bizə kifayət edər inşallah. Gələn dəfə sizlərlə yenidən paylaşım etməyə çalışacağıq. Bu gözəllikləri, bu gözəl yerləri, gözəl meşələri, bağları, dağları yenidən çəkib sizlərlə paylaşacağıq inşallah. Biz artıq geri dönüş edirik.